Beynəlxalq Ətraf Mühit Günü ilə bağlı çağırışlardan biri bu ilin plastik tullantılara qarşı mübarizə ilə elan olunmasıdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyi də bu çağırışdan irəli gələrək ölkədə plastik tullantıların idarə olunması istiqamətində işlər görür. Bakı, Sumqayıt və Gəncə şəhərlərində plastik tullantıların toplanması üçün konteynerlərin quraşdırılmasına başlanılıb. Təkcə paytaxt ərazisində ondan çox konteyner yerləşdirilib. Beynəlxalq miqyasda bütün digər ölkələrdə plastik tullantıların idarə olunması vəziyyəti, bu tullantıların həcmi o həddə çatmışdır ki, artıq bütün ölkələr beynəlxalq çağırışla bu tullantılara qarşı mübarizə aparılması çağırışı ilə çıxış edir. Plastik tullantıların ətraf mühitdə yayılması, biomüxtəlifliyə, ətraf mühitə, suya, torpağa, onlar uzun müddət parçalanmır ki, bu da bütün o canlılara mənfi təsir edir. Bu konteynerlərin quraşdırılması, əhalinin bu işdə marağının artırılması, onların məlumatlandırılması və plastik tullantıların digər məişət tullantılarının ayrılaraq çeşidlənməsi məqsədi daşıyır. Mehman Nəbiyevin sözlərinə görə gələcəkdə bu təşəbbüs digər şəhərləri də əhatə edəcək. Konteynerlər əsasən insanların sıx toplaşdığı məkanlarda və parklarda yerləşdiriləcək. Nazirlik ölkə üzrə konteynerlərin sayını 100-ə çatdırmağı planlaşdırır. Xəyali Əziz, Rauf Hüseynov, CBC.